Советской армии и войск МВД СССР. К чему это привело? Каким трагическим последствиям это привело, теперь уже хорошо нам известно. vaş şəhidlərinin şərəfinə şəhidlər diyarı salan məscidə ora Ərğən Qəbristanlığı idi, Kəmbərekənd Qəbristanlığı 1928-ci il mart ayının 2-də şəhidləri orada dəfn olmuşdu. Lakin Sovet İttifaqının tərkibində olarkən həmin o Kəmbərekənd Qəbristanlığını bizim e, şəhidlərimizin qəbirləri üzərində park salmışdılar, Dağüstü Park. Amma 20 yanvar hadisələrindən hiddətlənən xalq e, yenidən həmin o dağılmış parkı Şəhiddər xiyabanına çevirdim və indi 20 yanvar şəhidləri ilə 18-ci il mart soyqırımının şəhidlərinin ruhları bir-birinə qoşuldu və orada